Sabah onlar Brüsseldə toplaşaraq Nikolun Arsakın Azərbaycana təslim olmasına və Ermənistanın bəzi ərazilərinin türkləşdirilməsinə sadiqliyini bir daha təsdiq edəcəklər. Konkret AS xəbər verir ki, bu barədə Ermənistanın Müdafiə Nazirinin keçmiş müavini Artak Zakaryan öz Facebook səhifəsində təəssüflü yazıb. O kədərini belə ifadə edib, sabah onlar Nikolun Arsakın Azərbaycana təslim olmasına və Ermənistanın bəzi ərazilərinin türkləşdirilməsinə sadiqliyini bir daha təsdiqləmək üçün Brüsseldə toplaşacaqlar. Nikol Brüsseldə bir daha bəyan edəcək ki, erməni xalqının tarixində müstəsna anti-erməni hadisəsi kimi Ermənistanı və erməniləri məhv etmək üçün ona həvalə edilmiş işi davam etdirməyə hazırdır. Daha sonra erməniləri 30 ildə tapa bilmədikləri əzm və güc arzu edib. Sabah Brüsseldə türklərin və nikolistlərin erməni xalqına qarşı mübarizəsinin ikinci mərhələsi baş tutacaq. Allah dərdinə biganə qalan xalqımıza nəhayət əzm və güc versin. Qalq. Heç kim bizə Nikolun və onun sui-qəsdçi xuntasının girovu və qurbanı olmaq hüququ verməyib deyə Zakaryan çərənləyib.